Mübariz müəllim, indi Bakıda 6-cı qlobal Bakı forumu keçirilir və bu kifayət qədər möhtəbər bir forumdur və bu münasibətlə də Azərbaycana çoxlu qonaqlar gəlib. Onların içərisində dövlət başçıları da var, müxtəlif vaxtlarda dövlətdə yüksək, ən yüksək postdan insanlar da var və mən istifadə etmək istəyirəm bu fürsətdən və Azərbaycanda dini azadlıqlar, dinin vəziyyəti barədə danışmaq istəyirəm. Daha doğrusu sual vermək istəyirəm ki, siz bu barədə fikirlərinizi bölüşəsiniz. Bugün Azərbaycanda dini vəziyyəti qısaca olaraq necə izah eləmək olar? Necədir bizim vəziyyətimiz? Əvvəla qeyd edim ki, Azərbaycan çox sayılı beynəlxalq tədbirlərə ev sahibliyi edir və bu olduqca əhəmiyyətlidir. Ölkəmizdə dini duruma gəldikdə isə biz İslam dünyasının bir parçasıyıq. Və İslam dünyası bugün dünya əhalisinin 25%-ni və dünyanın quru hissəsinin 19%-ni əhatə edən bir coğrafiyadır. Və İslam dünyasına xas olan bütün hadisələr təbii ki, Azərbaycandan da yan keçmir. Lakin İslam dünyasında hər bir ölkənin özünün dövlət modeli var, dövlət-din modeli var və Azərbaycanın da özünə məxsus dövlət-din modeli var. Və bu dövlət-din modeli bizim həm qanunlarımızda, həm konstitusiyamızda öz əksini tapıbdır. Azərbaycan Sovetlər İttifaqından ayrılıb, müstəqilini bərpa etdikdən sonra bütün sahələrdə olduğu kimi din sahəsində də ölkənin siyasi xətti müəyyən edilməli idi və bu da müəyyən edilib. Və Azərbaycanda vicdan azadlığı, dini etiqad azadlığı təmin olunur, qanunla bunlar qorunur. Biz ümumilikdə əgər qiymət vermək istəsək, Azərbaycanda dini durum sabitdir və Azərbaycanda bugün dini icmalar, həm İslam, həm qeyri-İslam icmaları birgə yaşayış səviyyəsindədir. Azərbaycanda nə məişət səviyyəsində, nə bütövlükdə təfəkkür səviyyəsində dini dözümsüzlük yoxdur. Ümumiləşdirilmiş şəkildə deyə bilərəm ki, Azərbaycanda dini konfessiyalar, dini icmalar arasında bir uyarlıq, bir deməli qarşılıqlı anlaşma mühiti var və bu mühitdə biz ölkəmizdə dini durumu tam nəzarətdə saxlaya bilirik. Bir zamanda belə deyək, dinin radikal şəkildə tərbiyələndirdiyi, daha doğrusu dindən daha çox radikal xüsusiyyətə rəqs eləmiş insanlar da var ki, onların müqaviməti və mübarizəsi də var. Elə bu yaxınlarda səhv eləmirəmsə Xaçmaz şəhərində iki nəfərin məhv edilməsi ilə başa çatan əməliyyat olmuşdu. Mübarizənin dini radikallarla aparılması hansı fəlsəfə ilə müşahidə olunur? Bilirsiniz, bütün dinlərdə radikal qruplar var. Yəni, bu yalnız İslam'a xas deyil. Biz əgər dinlərin tarixinə nəzər salsaq, dinlərin radikal qruplarla müşahidə olunan müxtəlif hadisələrdə iştirakını görə bilərik. Xristiyanlıqda, Yahudilikdə, İslamda bu çoxlu sayda misallar göstərmək olar. İslamda dini radikalizmin yaranmasının səbəbləri var. Bunun ən başda səbəbi İslamın olduğu kimi izah edilməməsindən rəli gəlir. Bu birinci səbəbdir ki, İslam olduğu kimi əgər insanlara çatdırılsa, İslamda radikal qrupların yaranmasına ideoloji, təbliğatı baxımından ehtiyac qalmazdı. İkincisi, təbii ki, kənardan İslam daxilində parçalanma yaratmaq, İslam adı altında qrupları maliyyələşdirərək həmin qruplar vasitəsilə özlərinin geosiyasi, geopolitik maraqlarını həyata keçirmək istəyən dairələr var ki, bunlar bundan istifadə edirlər və bu, bugünün məsələsi deyil, bu əvvəllər də mövcud olubdur, bugün də davam etməkdədir. Mən bayaq dedim, Azərbaycan İslam dünyasının bir parçası olaraq İslam dünyasındakı proseslərdən kənarda qala bilməz. Eyni zamanda biz açıq ölkəyik, yəni qapalı ölkə deyilik və minlərlə Azərbaycana xarici ölkələrdən insanlar gəlir, o cümlədən İslam ölkələrindən gəlir. Bizim ölkənin spesifik xüsusiyyəti ondan ibarətdir ki, Azərbaycan coğrafi baxımdan İslamla Xristiyanlığın təmas nöqtəsində yerləşir. Biz sivilizasiyaların təmas nöqtəsində yerləşirik. Şərqlə, qərb, şimalla, cənub. Buna görə də Azərbaycan və Qafqaz coğrafiyasında dindən istifadə edərək öz məqsədlərinə çatmaq istəyən qruplar, dairələr mövcuddur və bunlar da İslamdakı radikal qruplardan yararlanmaq istəyirlər. İslamdakı radikal qruplardan
mənfi mənada yararlanmaq istəyənlərin törətdikləri əməllər və baş verən fəsadlar gözümüzün qarşısındadır. Bu gün dünyada çox sayılı münaqişələr var. Bu münaqişələrin ən azı 70%-i yalnız İslam dünyasındadır. Bu gün dünyada çox sayılı terror hadisələri baş verir. Bu terror hadisələrinin 75%-i İslam coğrafiyasında baş verir. Son 15 ildə planetimizdə konfliktlərdə 2,5 milyon insan həlak olub. Bunların da 70-80%-i yenə İslam coğrafiyasındakı münaqişələrdə həlak olan insanlardır. Azərbaycanda buna qarşı mübarizə üçün biz nə etməliyik sualına cavab vermək istəsək, yenə də ənənəvi olaraq o məşhur nədən başlamalıyıq sualına qayıtmalıyıq. Biz ondan başlamalıyıq ki, və ya ondan başlamışıq ki, biz İslamı dəyərlərimizi olduğu kimi insanlarımıza çatdırmalıyıq. İslamın siyasətə müdaxiləsi və dinin siyasətə müdaxiləsinin baş verməsinə imkan verməməliyik. Din o zaman təhlükəli olur ki, din siyasətə müdaxilə eləyir. Din siyasətə müdaxilə etməməlidir. Çünki din dünya görüşüdür. Bu, ilahi qüvvənin, Allahın qoyduğu yoldur. İstər İslam, istər xristianlıq, istər yahudilik, istər buddizm. Bu, Allahın qoyduğu yoldur. Allahın müəyyən etdiyi yolda müxalifət olmamalıdır. Allahın müəyyən etdiyi yolda müxtəlif pluralist düşüncələr olmamalıdır. Çünki əgər biz Qur'an-ı Kərimi qəbul edib, İslamı qəbul etmişiksə, biz bu İslamı qəbul etmiş insanlar arasında hansı fikir ayrılığından danışacaq? Əgər məzhəb və təriqətlərdən gedirsə, məzhəb və təriqətlər ümumini inkar etmir, yəni bütövü inkar etmir. Yəni, İslam bütövdür. Malaziyadakı İslamla Özbəkistandakı İslam arasında bir fərq yoxdur. Sadəcə, İslama yanaşma və dinə yanaşmada dövlətlər arasında fərq ola bilər. İndi İslam ölkələri İslam Əməkdaşlıq Təşkilatındadır. 57 ölkə, onun 28-inin anayasasında həmin ölkənin hansı dinə mənsub olduğu bir mənalı şəkildə yazılıbdır. Hətta İslam ölkələrinin eləsi vardır ki, orada həmin ölkənin anayasasında məzhəbin özü belə yazılıbdır. Ona görə də İslamın siyasətə, dinin siyasətə fərqi yoxdur. Xristianlıq, yahudilik və yaxud da müsəlman fərqi yoxdur. Din siyasətə müdaxilə etdikdə bu çox böyük təhlükəli fəsadlar verir. Dinin siyasətə müdaxilə etməməsi üçün zamanında Avropada və digər dinlərin mövcud olduğu ərazilərdə tədbirlər görülüb, islahatlar gedib, dində islahatlar gedib. İslam dünyasında da dinin siyasətə müdaxilə etməməsi üçün zamanında çağırışlar olub, tədbirlər görülüb və s. Bir, din siyasətə müdaxilə etməməlidir. İkincisi, din deməli, insanlığı irəliyə aparmalıdır, geriyə aparmamalıdır. Geriyə aparmaq nədir? Geriyə aparmaq artıq xurafatdır. Dini əfsanələr üzərində izah etmək, uydurmalar üzərində izah etmək yox, dini onun mənsub olduğu kitabdakı əsas prinsiplərə sökənərək izah etmək lazımdır. Məsələn, bizim Qur'an-ı Kərim və oradan söylənilən, Allahdan gələn ayələr kiminsə tərəfindən başqa cür yozula bilməz. O əsas götürülür, bir də Peyğəmbər sünnəsi əsas götürülür. Əgər bundan kənara çıxırsa, bu radikallıq baş verir. Xurafat və dinin siyasiləşməsinə qarşı mübarizə olmalıdır. Bunun yolu isə maariflənmədən keçir. Maariflənmə, təbliğat, burada kütlə informasiya vasitələrinin çox böyük rolu var. Burada təhsilin böyük rolu var. Burada din xadimlərinin böyük rolu var. Biz Qafqaz Müsəlmanları İdarəsi ilə bu istiqamətdə birgə hərəkət edərək çoxlu tədbirlər, izahlar və s. keçir. Əlbəttə, Azərbaycana da müəyyən radikal qruplar gəlir, burada kök salmaq istəyir. Burada genişlənmək istəyir, onların maliyyə qaynaqları var, onlar burada təbliğatını aparır və s. Buna qarşı mübarizədə biz əsas üç istiqaməti götürürük. İqtisadi mübarizə, ideoloji mübarizə, bir də hüquqi müstəvidə mübarizə. Hüquqi müstəvidə mübarizə dövlətin hüquq mühafizə qurumları tərəfindən həyata keçirilir. İdeoloji mübarizə, Qafqaz Müsəlmanlar İdarəsi və Dini Komitə eyni zamanda humanitar xarakterli dövlət qurumları, qeyri-hökumət təşkilatları, mətbuat və s. vəsitəsilə həyata keçirilir. İqtisadi mübarizə ölkəmizin iqtisadi qurumları vasitəsilə həyata keçirilir və bu istiqamətdə işlər görür. İqtisadi mübarizə nə deməkdir? Yəni, müxtəlif radikal qrupların xarici mənbələrdən aldığı vəsait hesabına, burada genişlənərək həmin vəsaitlə
bu qrupları maliyyələşdirilməsinin qarşısı alınmalıdır. Qeyri-qanuni yolla müxtəlif vəsaitləri ölkəyə gətirib, qeyri-qanuni silahlı dəstələr yaratmaq, ölkədə müxtəlif qrupları maliyyələşdirmək, bunların vasitəsilə xaricdəki qeyri-qanuni silahlı dəstələrə insanları cəlb etmək və s. Buna görə mübarizə gedir. Bu mübarizədə əlbəttə hüquq mühafizə orqanları qırmızı xətt keçildikdə artıq son sözü deməyə məcbur olur. Biz də istəyirik ki, qırmızı xətt keçilməsin. Qırmızı xəttin keçilməməsi üçün hüquq mühafizə orqanlarının səhnəyə çıxmaması üçün profilaktik tədbirlərə böyük ehtiyac var. Aydındır. Mübariz müəllim, ətraflı şərh verdiniz və mənə gəlir ki, burada bir sıra məsələlərə tam aydınlıq gəldi. Amma bir məsələ barədə xüsusilə dayanmaq istəyirəm. Bu, İslamı olduğu kimi izah etmək və İslamın olduğu kimi qəbul olunması prinsipləri. Məsələ burasındadır ki, bayaqdan bəri haqqında danışdığımız radikal dini qruplaşmalar da öz əməllərini əsaslandırırlar ki, əsl İslam o deyil, budur. Bu, kifayət qədər mübahisə doğura biləcək bir məqamdır. Sizin əsl İslamı təsəvvürünüzlə, mənim əsl İslamı təsəvvürüm fərqli ola bilər. Mən indi niyə belə deyirəm? Ona görə ki, məsələn, elm və dinin mübarizəsi tarix boyu belə olub da, yəni din gücləndikcə elm zəifləyib və yaxud elm gücləndikcə dinin təsir dairəsi daralıb. Razılaşaq ki, 100 il bundan qabaqki, 200 il bundan qabaqki dünya ilə bugünkü dünya tamamilə fərqlidir. Onda elmin qlobal gücü ilə bugünkü qlobal güc tamamilə fərqlidir. Yaxşı bir sözü var ya, filosoflardan birinin deyir ki, riyaziyyatçı rəqəmə baxır, ədəbiyyatçı göyə. Və riyaziyyatçıların sayı çoxaldıqca, elektron texnologiyaların inkişafı ilə, məsələn, bu yaxınlarda Amerika Birləşmiş Ştatları bütün dünyanın epoxal mənzərəsini dəyişən bir addım atdı. Marsa, Marsdan da o tərəfə artıq səyahətə başlandı filan. Belə bir vaxtda müsəlmanların öz müqəddəs kitabından belə bərk yapışması, bir tərəfdən də bayaqlar sizin dediyiniz kimi 75%-ə yaxın terror hədəfi və eyni zamanda ölənlərin də sayına 75% məhz İslam düşərgəsinə aid olması arasında sizcə bu nəyin nəticəsidir və nə etmək olar ki? Yavaş-yavaş bizim, belə deyək də, cahil sözünü deməkdən çəkinirəm, az məlumatlı dindarlar dinə baxışlarını dəyişsinlər. Mənə elə gəlir ki, bu çox ciddi məsələdir və bu barədə demək olar ki, insanlar danışmaqdan çəkinirlər. Mirşad müəllim, sizin qaldırdığınız məsələ İslamda bəlkə də əsrlərdir mübahisə doğuran və müzakirə olunan məsələlərdir. Bu, əlbəttə, çox geniş izah tələb edən bir məsələlərdir. Və eyni zamanda burada əlbəttə mübahisə doğuran məsələlər də var. Razılaşmamaq da olar, razılaşmaq da olar. Əlbəttə, sizin dediyiniz doğrudur ki, bu radikal dini qruplar ki var, onların ideoloji cəhətdən yaydığı məlumatlar və yaxud da onların təbliğ elədikləri nədir? Onlar deyir ki, sizin dediyiniz kimi, həqiqətən də onlar belə deyirlər ki, əsl İslam bizik. Güya İslam öz yolundan sapıbdır və biz əsl İslama qayıtmalıyıq və s. Bu çox yanlış bir yanaşmadır. Onların bu yanaşması yanlışdır. Və bu onların bu yanlış yanaşmasını mən bir dini komitənin sədri olaraq, bir vətəndaş olaraq deyə bilərəm. Ancaq mən ilahiyyət üzrə, din üzrə hökm verən şəxs deyiləm. Yəni, buna haqqım da çatmır və buna mənim səlahiyyətim də çatmır. Buna əlbəttə İslam dünyasının tanınan, sayılıb seçilən və fətva vermək səlahiyyəti olan mərkəzlər bunu deyə bilərlər. Bu mərkəzlər də bunu deyirlər. Yəni, Qumda da belə sözlər eşidirik ki, bu cür radikalların söylədiklərinin İslama dəxli yoxdur. Ciddədə də bunu biz eşidirik, Məkkədə də eşidirik, İstanbulda da eşidirik. Yəni, İslamın Misirdə də deməli mərkəzlərdə, dini mərkəzlərdə bu cür fətvalar verilibdir. İslamın əsas deməli mərkəzləri, əsas elm mərkəzləri hamısı bunu söyləyir ki, bu doğru deyil. Dəfələrlə İslamda yaranmış bu məsələlərlə əlaqədar Qumda, İstanbulda, digər deməli Misirdə, Qahirədə, digər ərazilərdə böyük toplantılar olub, din xadimlərinin toplantıları olub və o həmin müzakirələrdə biz nə etməliyik sualına cavab axtararkən vəhdət namazı, ittihad namazı, məzhəblər və təriqətlər arasında qarşıdurmaya yol verməmək üçün
təkliflər rəli sürülübdür və bu təkliflərdə də həmin radikal qrupların İslama aid söylədiyi fikirlərin yanlış olduğu bildirilibdir. Bəzən biz mətbuatda eşidirik ki, hansısa ölkədə bir tutaq ki, din xadimi bir fətva veribdir, bir fikir söyləyibdir. Onun fikrini İslamın adından yayırlar. Onun fikri İslam adından yayıla bilməz. İslam adından hansısa bir məsələyə münasibət bildirmək haqqı olan mərkəzlər var. Onların çıxartdığı hökmlər İslam üçün, mömin insanlar üçün yalnız və yalnız qəbul edilə bilər. Amma tutaq ki, bir nəfər fikir söyləyir, qərb mətbuatı da dərhal onu götürərək yayır, eyni zamanda digər mətbuat da bunu yayır və belə çıxır ki, güya bu İslamın yaydığı bir İslam dünyasının düşüncəsidir. Bu İslam dünyasının düşüncəsi deyil. Məsələn, tutaq ki, bir din xadimi demişdi ki, yer fırlanmır. Misal üçün deyirəm, o belə yəni, gülməli və ya İslama, dinə, elmə aid olmayan fikirlər səsləndirənlər olubdur və bu İslama aid deyil. Bilirsiniz ki, Quran-ı Kərim özü dialektik bir prinsipə söykənir. Yəni, Quran-ı Kərimdə mexaniki yanaşma yoxdur. Quran-ı Kərimin ayələri və orada söylənən fikirlər inkişafı qəbul eləyir. Yəni, ibtidaydan aliyə doğru inkişafı qəbul eləyir və təkamül prosesini qəbul eləyir. Eyni zamanda Quran-ı Kərimdə ayələr, söylənən ayətlər ki, var. Quranda o ayətlər ki, söylənilir. Əgər birinci söylənənlə sonuncu söylənən arasında fərq varsa, sonuncu əsas götürülür. Və eyni zamanda Quran-ı Kərim İrəliyə baxır və söylüyor ki, siz qabaqda gedin və zamana uyğunlaşın. Hər şey zamana uyğunlaşdırmalıdır. Yəni, kör-körənə mexaniki olaraq onu qəbul eləmək olmaz. Elmi inkar eləmir. Elmlə dinin vəhdəti İslamda var və Peyğəmbər əleyhissalamın bununla bağlı hədisləri var, bununla bağlı fikirləri var, bunları geniş şəkildə deməyə ehtiyac duymuram. Hətta mən səhv eləmirəmsə, Albert Einsteinin də məşhur bir sözü var. Deyir ki, dini inkar edən elm çolaqdır. Dini inkar edən elm kordur. Çox gözəl bir ifadədir bu. Yəni, dinlə elm bir-birini tamamlamalıdır. Biz bugün elmi texniki tərəqqidə çox böyük yeniliklər görürük. Siz də qeyd elədiniz. İnsan kainata artıq müdaxilə eləyir. Yəni, günəş sistemindən kənara çıxmaq imkanları olmaq həddinə gəlib çatıbdır. Məgər Quran-ı Kərim və yaxud da Tövrat, İncil bunları inkar edibdirmi? Onlar da bunları söylüyübdür. Ancaq hansı formada söylüyübdir? Quran-ı Kərimdə ayələr var ki, onların sirləri hələ də açılmayıbdır. Yəni, dinə biz radikalların fikirlərini nə üçün qəbul edə bilmərik? İŞİD, Boko Haram, Taliban, onlar siyasiləşmiş, Taliban siyasiləşmiş, o birisiləri isə ideoloji və siyasiləşmiş qruplardır. Bunlar nə deyirlər? Bunlar insanları 7-ci əsrə qaytarırlar. 7-ci əsrin tələblərinə uyğun şəkildə davranmağa çağırırlar. Mən televiziyada bir dəfə baxırdım, bir nəfər IŞİD üzvü əlində Kalaşnikov avtomatı, o deyirdi ki, biz deməli, universitetlər də məhv olmalıdır, məktəblərə ehtiyac yoxdur, yalnız Quran-ı Kərimi oxumaq kifayətdir, bununla biz hər şeyi həll eləməliyik. Ona mexaniki belə bir ritorik bir sual yönəldirsən ki, sən yalnız Quran-ı Kərimdən oxumaqla, ondakı bilgiləri mənimsəməklə, kəşflər etmək olmaz da, o sənə yol göstərir. Sən əlindəki tutduğun silah, atəş açdığın, məsələn, silah və yaxud da ki, mindiyin, istifadə elədiyin tank və yaxud da digər texnika, bunlar hamısı sonraki dövrün məhsullarıdır. Ona görə insanları geyiminə görə, davranışına görə, məişətdəki fəaliyyətinə görə geriyə çağırmaq xurafatdır və bu din deyil. Ona görə də, məsələn, bizim dinimiz İslamda olan radikal qruplarla bağlı müzakirələrdə din alimlərimizin, əsas yüksək səviyyəli din alimlərimizin böyük əksəriyyəti bunları qəbul eləmir və hesab edirlər ki, bunlar doğru deyil. Ona görə əsl İslam nə deməkdir? Əsl İslam, yəni ənənəvi xalqın qəbul elədiyi İslamı dəyərlərdən kənara çıxmaq olmaz. Biz, məsələn, İslamı Qafqazda qəbul edən ilk xalqlardan, ilk cami Dərbənddə, Qafqazda inşa olunub, sonra Şamaxı məscidi 743-cü ildədir.
Biz o dövrdən bu dövrə qədər İslam daşıyıcısı olan bir xalqıq, bir millətik. Amma buna qədər bizim İslam'a qədər ki dünya görüşümüz, inanclarımız olubdur. Zərdüştlük, xristianlıq, tanrıçılıq və s. və s. Və yaxud da ki, digər total yerli, lokal xarakterli dini inanclar olubdur. Məgər bunlar İslam gəldikdə birdən-birə yox olubdurmu? Əlbəttə yox olmayıbdır. Məsələn, bunlar da bizimlə birgə fəaliyyət göstərmədik yaşamaqdadır. İnsanların İslamdan əvvəlki inancları yaşayırsa, bu əraziyə aid bir məsələdir. Misal üçün, İslam bütövdür, dinimiz bütövdür. Amma bizim İslamla paralel insanların yaddaşında indiyə qədər də yaşayan bəzi inanclar var ki, biz onu da tam inkar eləməli deyilik. Biz də buna da tolerant yanaşmalıyıq. Yəni, biz bugün Novruz bayramını qeyd edirik. Amma İslamda Novruz bayramının qeydiyyatı bəzi ölkələrdə var, başqalarında yoxdur. Od üzərindən atılmaq və s. və s. Əgər bu bizə tarixən ənənəvə olaraq bir xalqımızda nəsildən nəsil ötürülən, yaddaşımıza hopub gələn bir mühüm bir deməli ənənədirsə, biz bunu inkar eləməli deyilik və s. Yəni ona görə də biz deyəndə öz şəxsən özümü yox, bütövlükdə bu radikalizm düşüncəyə qarşı olanları deyirəm. Bunlar deyəndə ki, İslamın əsli özü o həmin o işidin bu qaramın digər bu cür radikal qrupların təbliğ və təşviq elədiyi fikirlər deyil. İslam odur ki, İslam inkişafı, tərəqqini və s. qəbul edir. İslam qadını hüquqsuz eləmir, İslam qadınla kişini bərabər eləyir və s. və s. Yəni, bunları siz də bilirsiniz, bizim hörmətli indi tamaşaçılarımız bunu bilir. İlahiyyət üzrə bizə qulaq asanlar bunu məndən də qat-qat yüksək səviyyədə bilir və təbliğ və təşviq edir. Ona görə, İslamı olduğu kimi dünya görüşü olaraq, din olaraq, qəbul edərək onu bu cür insanlığa çatdırsaq, əlbəttə radikal qruplar orada bundan istifadə edəməz. Bir də ən əsası, İslam siyasətə qarışmamalıdır. Din siyasətə qarışmamalıdır. Bəziləri deyirlər ki, əgər din siyasətə qarışmırsa, o zaman bu din öz əhəmiyyətini itirir. Din siyasət deyil. Axı, necə qarışa bilər? Din adı altında siz siyasi partiya yaradaraq, siyasi hakimiyyətə gəlirsə, onda siz başqa düşüncəyə yer qoymursunuz axı. Aydın, bu bayaqlara söhbətimizin əvvəlində siz bu barədə ətraflı danışdınız. Düşünürəm ki, təzədən o tərəfə qayıtmayaq. Mən söhbətimizi yekunlaşdırmaq istəyirəm. Bu yaxınlarda baş vermiş və düşünürəm ki, İslam aləmi üçün kifayət qədər mühüm bir hadisə barədə İsrail paytaxtının Qüdsə köçürülməsi ilə bağlı. Burada xüsusi olaraq mən prezident İlham Əliyevin mövqeyini qeyd etmək istəyirəm. Ona görə ki, bu xüsusi bir mərhələ idi. Dövlət başçısı Qüdslə bağlı mövqeyini, özü də ki, nəzər alsaq hansı biz regionda yerləşirik, geostrateji vəziyyətimiz necədir, açıqlamaqdan çəkinmədi və hətta düşünürəm ki, iki dövlət başçısı orada ən qatı və qəti mövqədən çıxış elədi. Biri Erdoğan idi, biri də Əliyev idi. Bax, dövlət başçısının, Azərbaycanın prezidentinin bu şəkildə mövqə sərgiləməsindən sonra Azərbaycanda dini vəziyyətdə hansısa istiqamətə, ya müsbətə, ya mənfiyə bir dəyişiklik, bir dönüş hiss eləmədiniz ki? Mən əvvəl deyim ki, bizim ölkəmizdə dövlət başçımız, ondan əvvəl isə Ulu Öndər Heydər Əliyev mənəvi dəyərlərimizə, dini dəyərlərimizə çox yüksək qiymət verib və onun hifz olunması, qorunması üçün kifayət qədər işlər görüb. İndi mən statistik məlumatları deyə bilərəm. Məscidlərin sayı 17-dən bugün 2500-ə qədər artıbdır. Heydər məscidi Bakı şəhərində Cənubi Qafqazın ən böyük məscidlərindən biri inşa edilibdir. Mənəvi dəyərlər fondu yaradılıbdır və s. Bunları eyni zamanda dini xadimlərinə, müxtəlif dini konfensiyalara dövlət yardımlar göstərib və s. Qüdüs məsələsində cənab prezidentin qətiyyətli mövqeyi Azərbaycanda dini deməli arealda insanlar arasında, mümin insanlar arasında, vətəndaşlar arasında çox yüksək səviyyədə müsbət qarşılanıbdır. Və hətta bununla əlaqədar
Deməli biz Qafqaz müsəlmanları idarəsində keçiriləndə söhbət aparanda din xadimlərlə Şeyxülislam Allah şükür Paşazadə ilə birlikdə orada din xadimləri, mömin insanlar, bölgələrdən gələnlər cənab prezidentə xüsusi təşəkkür etməyi xahiş elədilər və Şeyxülislam da bu din adamlarının, mömin insanların bu çağırışını cənab prezidentə çatdırdı. Yəni cənab prezident Azərbaycanın indiki durumda geostrateji, geopolitik baxımdan mövqeylərini, Ermənistanın təcavüzü, müharibə vəziyyətində olmağımızı müxtəlif vasitələrlə bizə ayrı-ayrı mərkəzlərdən bizim əleyhimizə, milli maraqlarımıza yönələn cəhdləri, bunları bilməklə bərabər yenə də Azərbaycanın qətiyyətli mövqeyini ifadə elədi və açıq şəkildə də bunu bildirdi. Yəni, bu dünyanın super gücünün atdığı addıma qarşı müstəqil Azərbaycanın müstəqil mövqeyi idi. Yəni, bir super gücün qarşısında Azərbaycan yenə də öz müstəqil mövqeyindən geri çəkilmədi. Qüds məsələsində Birləşmiş Ştatların atdığı addım yalnız siyasi xarakterli bir addımdır. Populist bir addımdır, mən deyərdim və bu Trump administrasiyasının səhv addımlarından biridir və o, reallaşan bir addım da deyil. Qüds həm xristiyanlıq, həm İslam, həm yahudilik üçün müqəddəs bir şəhərdir və Qüdsünə əlaqədar Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasının vaxtı ilə qəbul elədiyi qətnamələr var və Qüds şəhəri ilə əlaqədar, onun statusunun dəyişdirilməsinə əlaqədar atılan bu addımlar bütövlükdə dünyada sülh və əminamanlığa xidmət eləmir. O cümlədən yaxın şərqdə gedən hadisələrə nəinki müsbət təsir eləyir, əksinə mənfi təsir göstərir. Azərbaycanın burada mövqeyi isə nəyə görə açıq şəkildə ifadə olunur? Biz İslam Əməkdaşlıq Təşkilatının üzvüyük və biz İslam Əməkdaşlıq Təşkilatında dəfələrlə Qarabağına əlaqədar İslam dünyasının bir mənalı dəstəyini qazanmışıq. Eyni zamanda biz müsəlman ölkəsiyik və müsəlman ölkəsi olaraq BMT Təhlükəsizlik Şurasının qətnamələrinə zidd addımın atılmasına biz öz mövqeyimizi həm dövlət olaraq göstərməliyik, çünki biz beynəlxalq hüquq normu və prinsiplərinin tətbiq olunmasını istəyirik. Dörd qətnamə qəbul olunub Ermənistanın təcavüzü ilə bağlı. Əgər o qətnamələri görməzdən gəlirsə dünya, bu gün də Qüdüslə bağlı, Fələstinlə bağlı, Kəşmirlə bağlı, digər ərazilərdəki münaqişələrlə bağlı qətnamələri inkar mövqeyindən yanaşırsa, o zaman bizim qətnamələrə də inkar mövqeyindən yanaşır və biz onun inkar mövqeyindən yanaşmamasını istəyirik. Eyni zamanda müsəlman ölkəsi olaraq Qüdüsün müsəlmanlar üçün müqəddəsliyini nəzərə alaraq İslam ölkəsinin rəhbəri olaraq cənab prezident burada açıq mövqe nümayiş etdirir. Bu nəyi göstərir? Bu bir tərəfdən mənəvi dəyərlərimizə, İslami dəyərlərimizə prezidentimizin nə qədər dərindən bağlı olduğunu göstərir. Digər tərəfdən bu cənab prezidentin müstəqil siyasət yeritməsinin bir daha aşkar nümayişi idi. Və İslam ölkələrinin orada olan nümayəndələrindən siz çox doğru deyirsiniz ki, Türkiyənin prezidenti ilə Azərbaycan prezidentinin mövqeyi avantqard bir mövqeydi, aparıcı bir mövqeydi və digərləri də buna bənzər deməli mövqelər sərgilədilər. Və hesab edirəm ki, bu bir daha Azərbaycanın dini dəyərlərimizə, İslami dəyərlərimizə göstərdiyi qayğı və sayğının nümayişi idi. Mübariz müəllim, nəhayət sonuncu sualı vermək istəyirəm. Əslində, dil də ünsiyyət vasitəsidir, din də ünsiyyət vasitəsidir. Həm ad oxşarlığı var, həm də mahiyyət, funksiya oxşarlığı var. Dil insanın insanla ünsiyyət vasitəsidir, din insanın Allahla ünsiyyət vasitəsidir. Azərbaycanda dinin ünsiyyət vasitəsi olaraq hansı səviyyədə olduğunu bu yaxınlarda, səhv edirəmsə, fevral ayının 26-sında Xocalı soyqırımı yad olunarkən bir daha özünü göstərdi. Şeyx dayanmışdı qabaqda, arxasında da Azərbaycandakı konfessiya rəhbərləri dayanmışdı. Xristiyanlar da, yahudilər də, bütün o camiyə orada təmsil olunmuşdu. Mən, məsələn, bilmirəm, bəlkə başqa yerlərdə də var, mən görməmişəm. Amma etiraf edeyim ki, görməmişəm ki, başqa bir ölkədə ölkənin müsəlmanlarının lideri arxasınca belə bir ranjir, belə bir sıralama yarada bilsin. Təbii ki, bu dövlətin əslində dininin mənzərəsidir. Azərbaycanda dini tolerantlığın bugünkü vəziyyəti, indi bu saatı olan vəziyyəti sizi bu komitənin rəhbəri olaraq qani eləyirmi və
tam qane eləyirmi? Yoxsa hansısa çatışmazlıqlar, hansısa problemlər var, hansılar barədə qısa da olsa danışardıq? Deməli, siz çox gözəl bir müqayisə elədiniz. Dini konfensiyalar və Şeyxülislamla onların birgə görüntüsü. Bu, doğrudan da Azərbaycanda, Azərbaycana xas olan bir xüsusiyyətdir. Roma papasının gəlişi zamanı Heydər məscidində də dini konfensiyalar Şeyxülislamla birlikdə Roma papası ilə görüşürdülər. Hətta papanın yanındakılar da buna biraz belə, necə deyərlər, qeyri-adi kimi baxırdılar. Hətta mən xatırlayıram ki, Heydər Əliyev mərkəzində papanın gəlişi zamanı dini konfensiyaların rəhbərləri Şeyxülislamla birlikdə əyləşmişdilər. Xarici jurnalistlərin ən çox çəkdiyi şəkillərdən biri o idi. Əlbəttə, papa ilə prezidentin şəkli çəkilirdi ən çox. Sonra isə ən çox onları çəkirdilər. Çünki onlar üçün çox maraqlı idi bu. Mən bununla bağlı çoxlu maraqlı epizodlar da danışa bilərəm. Şeyxülislamın danışdığı var Almaniyada necə deməli, xristiyan icmasının rəhbəri Vladika ilə xəstəxanaya gedirlər. Şeyx onun qolundan tutub xəstəxanada bir yerdə gedəndə almanlar təəccüb eləyir ki, bu müsəlman, bu deməli, xristiyan necə bir-bir qol-qola gəlib, özü də bunu həkimə gətirib. Şeyx bunu həkimə aparıb. Yəni, bu Azərbaycana xas olan xüsusiyyətdir. Mən sizə bir məsələni deyim. Bugün istifadə elədiyimiz tolerantlıq, multikultural, bunlar müasir terminlərdir. Əslində, tolerantlıq Azərbaycan xalqının ruhundadır, onun təbiətindədir. Mən deyərdim ki, bu bizim genetik yaddaşımızdadır. Bu tolerantlıq bizlə əsrlər boyu gələn bir məsələdir. Bax, tolerantlığımızın əsrlərdən bu indiyə qədər gəldiyinə çoxlu misallar göstərə bilərik. Biz müsəlman, İslamı qəbul eləsək də, bizimlə birgə bu coğrafiyada yaşayan əhalinin dininə toxunmamışıq, kilsəsinə toxunmamışıq. Məsələn, udilər var, Nicdə onların kilsəsi var. Onlar bizimlə birgə yaşayıblar, xristiyanlar. Və yaxud da bizə indi düşmənçilik edən, ərazimizə təcavüz edən ermənilər. Onlar bizimlə birgə yaşayıblar. Və yaxud da gürcülər, digər xalqlar. Ona görə Azərbaycan xalqının bu təbiətindən rəl gəlir. Bizdə tolerantlıq qanunla deyil, bizim xalqın xarakterindən rəl gəlir, əxlağından gəlir, onun mənəviyyətindən gəlir. Multikultural dəyərlərə münasibətdə də biz beləyik. Multikultural müxtəlif mədəniyyətlərin birgə yaşayışıdır. Tolerantlıqla bağlı bir məsələ var. Tolerantlıq və multikultural dəyərlərin qəbul olunması heç də öz dəyərlərindən imtina demək deyil. Öz dəyərlərini qoruyaraq sən tolerant olacaqsan. Öz dəyərlərini hifz edərək tolerant olasın. Tolerantlıq o demək deyil ki, siz başqalarının sizin üzərinizdə mənəvi cəhətdən hegemonluğuna imkan yaradasınız və yaxud sizin mədəniyyətinizin, dilinizin, sizin dəyərlərinizin asimilyasiyasına imkan verəsiniz. Bu belə deyil. Mən hesab edirəm ki, bugün Azərbaycanda multikultural dəyərlər və tolerant mühitlə əlaqədar problem yoxdur və bu dəyərlər həm xalq tərəfindən, həm dövlət tərəfindən, həm qanunlarımız tərəfindən qorunur. Təşəkkür edirəm. Mən də sizə təşəkkür edirəm.